Laçından çıxanda biz hamımız qucaqda çıxmışıq, biz hamımız ayaq yalın çıxmışıq. Amma biz Laçına tank belində, silah qucağımızda daxil olmuşuq. Qisas alan insan üçün qorxu ola bilməz. Bizim üçün o his unudulub, 92-dən bu yana unudulub. Biz ancaq qisas almaq niyyəti ilə girmişik orada, bizim qarşımızdakı bizdən qorxub, biz qorxmamışıq. Bizim bir amalımız olub, qisas, qisas, qisas. Torpağa su axar palçıq olar, qan axar vətən olar. Valideynlərimizdən aldığımız vətənpərvərlik, vətən hissi ilə böyümüşük. Bu amalla da o döyüşə qatılmışıq. Bizə bu qisas hissini almağa şərait yaradan Ali Baş Komandana öz təşəkkürümü bildirirəm bütün döyüşçü qardaşlarımın adından. Biz erməniyə göz verib şıx verməmişik. Bütün şəhid analarının, bütün şəhid bacılarımın hamısının qarşısında baş əyirəm. Onlar mənim analarımdır, onlar mənim bacılarımdır. Bizi kimi oğulları var, onların bütün övladlarının hamısının qisası alınır. Mən fərqlə edirəm ki, Azərbaycanlıyam. O cür döyüş qardaşlarım olub, can qardaşlarım olub. Çox qürurluyam. Yəni, bir Laçınlı kimi başım ucadır. Şəhid olmaq arzusu ilə Allah qatında o böyük zirvə arzusu ilə girmiş yora. Yəni biz uca bir arzularla girmişik, torpağımız uğrunda, şəhid qardaşlarımızın qisasını almaq uğrunda girmiş yora. Şükür Allah ki, bugünkü gündə biz başımızı uca tutub danışa bilirik. Ən qürur verici an bu andır. Mən çıxıb bu ekran qarşısında danışa bilirəm. Döyüş yoldaşlarım adından danışa bilirəm. Çünki biz bu günlərim qələbə çalmışıq. Yəni bu qələbə hissi ilə danışıram mən. Qarabağ Azərbaycandır.